özünü siyasətçi hesab edənlər, özlü partiya sədr elanı edənlər və s. və s. adamları münasibətlərinizə təkrar-təkrar təqdim edəcək ki, onları xatırlatmasın. Tərtər məsələsində günahı olan o da bir zabitimiz təəssüfən erməylən əlinə keçib, onu aparıb əxlaqsız hərəkətlər edib, sonra da qorxudubla şantaj edir ki, sən bizi satacaqsan. Eləcə də əlavə əskərlə gəldiyin ki, biz onlardan xəyanət fəaliyyətlər düzəldək. Amma indi biz sual o, 5-6 il bundan qabaq olmuş bir hadisə Bu gün nəyə görə belə aktiv şəkildə istifadə etdilər? Bu tərtər məsələsi niyə indi qaldı? Son vaxtlar bu cürə bayat mövzular bəzi məsələlərdə aktiv şəkildə gündəmə çıxalıb cəmiyyətdə qeyr-adi dərəcədə bir narazılıq əhval-ruhiyyəsi yaratmağa cəhd edirlər. Dağlıq Qarabağ məsələsində əldə etdiyimiz nailiyyətin aradan aparılması üçün bu qurulmuş bir oyundur. Mənim aldığım məlumat və bizim araştırmamızın nəticəsində ə e, prosesi doğurduranlardan e, və e, istintaqın e, alınması və geri verilməsi, həm də daxili tədqiqatın dayandırılmasında belə Xanlar Vəliyevində bu və ya digər şəkildə rol olub, yəni müsbət rol oሉ። Birinci Xanlar Vəliyevə məruzə edən Hikmət Həsənov olub qanunsuzluqlarla bağlı. 1700 adamı 2 2 adam işgəncə maşından keçidə bilməz ki, rəsmi hərbi prokuror buna heç cavab deyib daşıya bilər. Bunun rəhbərliyi altında İstin taktə 10 nəfər işgəncədən ölübdür. 10 zabit. Döyə-döyür öldürüblər. Nə oldu birdən-birə? Elə bir düymə basıldı. Burada ordunun nüfuzdan salmaq üçün, ordunun gözündən salmaq üçün, ölkədə qarışıqlıq yaratmaq üçün bir proses gedir. Və bundan da yenə deyirəm, Azərbaycan daxilində vəziyyəti gərginləşdirmək istəyən qüvələrin maraqları var burada. Efsirdə açıq deyim, bax siz illərlə bu efirdə işləmiş adamсыз. O deyən adamın hamısı 100% düz demir ki, Azaldan da var, şişirdən də var, fürsətdən istifadə edənlər var, düz deyən də var. Bu ordunun nüfuzdan salmağa xidmət edən amildir. Başqa bir problem varsa da, bunu tam açıb bilməyibləsə, çözə bilməyibləsə, xeyli sadə kütləvi narazılıq varsa bu adamlar bir məsuliyyət daşıyır. Söhbət cinayət məsuliyyətindən getmir, ümumiyyətlə məsuliyyət daşıyır. Müharibə aparan ölkənin ordusu zorlamış ola bilməz. Və isirlərlə bunu deyə bilməzsən. Bu bu bunu yapmaq olmaz. 1767-də də zorlanıb. Belə şey demək olar? Demə olmaz yə bunun. Nə olmaz axı biri yaxşı. Nə olmaz axı biri yaxşı. Bəzi adamlar deyir ki, bu bizim ordumuzun onun açılmasından narahat olanlar var. Deyirlər ki, bunun açılması ictimai rəydə müzakirə olunması doğru deyil. Azərbaycan ordusuna ləkədir, Azərbaycan ordusuna ləkə o oyunları çıxaranda baş verib. Tərəflə bağlı iki mövqeyimiz bundan ibarətdir. Həqiqətən də orada deyək, xəyanət faktları olub bulub yəni, bu reallıq. Bu, Bulubdur və bunun e, amacı e, ölkədə bayaq dediyim kimi məhkəmə hüquq sistemində olan boşluqlar, boşluqlar da daha çox yox, e, daha çox məhkəmə hüquq sistemindəki naqisliklər imkan verib ki, həmin adamlara qarşı e, adekvat olmayan münasibət sərgilənibdir. Bir çoxları günahsız adamlar incidilibdir, işgəncələrə məruz qalıblardılar. E, ola bilər ki, bu da faktdır. Yəni ki, mən e, tam olaraq əlimdə real faktlar olmadığına görə e, müəyyən faktlar var düzdür amma sona qədər araşdırmalıdır. Bilsin mən özüm də e, iqtisadçı hüquqşunam amma ona görə real faktlar olmadan populist çıxışlar eləmək istəmirəm. Və məndə konkret e, faktlar da var ki, qədim <yəməl> dövrdə həqiqətən də e, deyək e, e, əməli sübuta yetirilmiş şəxslər var ki, bu gün onların özləri, ətrafları çıxdılar, elə danışıqlar ki, ən belə birinci vətənpərvərdirəm deyirəm. Faxlar olubdu da bunu əməliyyat sübuta lazımdır. yetirilmiş, əməli yəni xəyalət eləmiş. eləmiş. Bəli, bəli, var. O da indi deyirsiz, o adamlardan çıxıb tanışanlar var. O kəsindən də var. Mənim şəxsən bildiyim budur ki, bir əskərin verdiyi könüllü ifadədən sonra ki, o gerçəkdən belə bir halın baş verməsi haqqında məlumat verir, müəyyən şahid ifadələri, yenə deyirəm, mən orada aldığım məlumatlar bu. Yəni bunlar istəyiblər ki, tez bazar bu məsələni necə yekunlaşdıraq? Necə açaq istinada təqdim edək? Və əlbəttə orada çox ciddi problemlər e, yaşanıbdı. Amma bu demək deyil ki, orada xəyanət olmuyub heç. O demək deyil ki, orada xəyanət olmuyub heç. Ona görə istintaq orqanları çox e, əslində bu qanunu pozaraq, hüququ pozaraq orada e, elə metodlardan istifadə ediblər ki, ki o materiyalları tez aldı etsinlər, tədqiqatı tez yekunlaşdırsınlar. Bilirsiniz nə oxan, burada məsələ nədir? Eee, elan edilir ki, bir qanunsuz şəbəkə aşkarlanıb. Bu elə bir məsələdir ki, burada heç kəs könüllü ifadə verməz. Burada illərlə istintaq aparıla bilər, əgər o şəbəkə hə gerçəkdən varsa, məsələn bir neçə ay istintaq davam edə bilər, heç kim ifadə verməz. Həmin o istintaq prosesinə o, o zaman cəlb edilmiş mənim həmkətlərim e, olub. Yəni onların e, başına gələnlər, onların üzləşdiyi məsələlər, yəni detallarına qədər bilirəm bu məsələləri. Nəyə görə bu məsələnin üzərinə belə gedirsiniz və niyə görə məhz tärtər işinin ə, araşdırılmasına deyil də əsli cinayətkarların ötbasdır edilməsi üçün çalışınsın. İşgəncə görənlərin ailələrinin hisslərindən istifadə edib də öz siyasi hansı bir siyasi məqsədlərindən istifadə edənlərin yanında dayanmasınlar. Azərbaycan dövləti içdən çökdürülüb, Azərbaycanın gələcəyinə böyük bombalar qoyulub. Bu gün Tərtər adliyyələrində və digər adliyyələrdə adi hallandan adamlar, oxsulə erməni nə tərəfindən gör işgəncələrə güvə məruz qalıblar. Güvə ermənlər onlarla bağlı nələr səyləyib eləyib, eləyib. Bu adamların valideynləri və özləri danışmasalar, öz övladları və dövlətimiz üçün böyük bir e, e, təhlükə mənbəyi yarat, yaratmış olurlar. Nədir o? Əgər onların bütün kasetlərini bu cəlladlar və qaldorlar çəkibsə, təbii ki onun bir başı bu Ceyranabadda var, ötrülüb. O, çünki Moskva tərəfindən idarə olunub. Moskva həmin kaseti Ceyranabadda belə özündə də saxlaya bilər. Əgər bu adamlar bu gün onun özlərinin başına gələn oyunları açmasalar, Səbəb oların övladları Azərbaycan xüsusi orqanlarında, ordusunda, polisində işləyəndə 1 20 ildən, 30 ildən, 50 ildən sonra Moskvadan oradan burdan zənglər gələ bilər ki, oğlum bura gəl, sənin atanın haqqında bizdə belə bir kaset var bizdə. Sən Azərbaycan dövlətində mühüm postu oynayırsan Sən əgər bunların bu imkanlarını itirməmək istəyirsənsə, bizə xidmət elə. Bu dövlət dövlətçilimizə qarşı böyük bir qəsd var orada da. Tərtərdə baş verən hadisələrlə əlaqədar 1700 nəfərin, 1700-dən çox adamın işgəncəyə məruz qalması. Orada qeyri-qanuni şəkildə istintaqın aparılması çox böyük bir cinayətdir. Yəni orada bir neçə nəfəri həbs etmək, sonra da onları guya bir Azərbaycansevər bir məğrur şəxslər kimi təqdim etməyə cəhd göstərmək təbii ki Azərbaycan cəmiyyətinə, Azərbaycan xalqına qarşı hörmətsizlikdir və orada heç bir günahı olmadan işkənçiyə məruz qalan şəxslər var. Azı 5 nəfərin işkənçiyə məruz qalaraq həlak olmuş, azı 5 nəfərin Dərad alması bu hadisənin arxasında duran adamların ən böyük cəzalara layiq olduğunu göstərir. Hərbidə hər hansı bir cinayət baş veribsə, onun istintaqını aparmaq funksiyası səlahiyyəti məhz hərbi prokurorluğun üzərinə düşür və əgər istintaqı başqa qurum, başqa şəxslər fərdi olaraq aparıbsa, bu özü bir cinayətdir. İkincisi, hərbi prokurorluğun borcudur ki, hansısa hərbiçilərə işgəncə verilibsə, onlarla qeyri-qanuni davranışlar olubsa, və Azərbaycan da işgəncənin hər növü qadağandır, hər növ cinayətdir. Hər kəsə qarşı işgəncənin edilməsi həm Azərbaycan qanunlarına görə, həm beynəlxalq qanunlarına görə çox ağır cinayətdir. Ona görə mən elə qərər ki, bu məsələ mütləq aydınlaşmalıdır və aydınlaşacaq və orada işgəncəyə məruz qalmış şəxslərlə əlaqədar, ona işgəncə vermiş şəxslərin hamısı cəzalandırılmalıdır işkəncəyə məruz qalmış şəxslərə bəraət verilməlidir və bu bəyan edilməlidir. İstintaq açıq aparılmalıdır, şəffaf aparılmalıdır. Eyni zamanda orada işkəncəyə məruz qalmış bütün şəxslərin qarşısında dövlət səviyyəsində üzr istənilməli və onlara təzminat ödənilməlidir. Yəni bizim, yəni Musavat Partiyası olaraq mövqeyimiz bu məsələdə bundan ibarətdir. Tərtərdə baş verən hadisə, Tərtərdə 2000-ə yaxın şəxsin belə ağır işgəncəyə məruz qalması təkcə o işgəncəyə məruz qalan adamların özlərinin və yaxınlarının problemi deyil, bu Azərbaycanın problemidir, bu Azərbaycanın ümummilli problemi idi. Ona görə Hər kəs borcludur ki, bu məsələnin aydınlaşması və günahkarların cazalandırılması işində öz töhfəsini versin. Və eyni zamanda həmin insanlar bilsin ki, övladları üçün gələcəklərini belə töhmət altında qoya bilərlər. Qoy bu günü desinlər, nələr il, onlar haqqında olun, utanmasınlar, çəkinməsinlər, desinlər, amma onların övladları gələcək töhmətlərdən xilas olsun və dövlətimizin də gələcəyinə qarşı qoyulmuş bombalardan da dövlətimiz xilas olsun. Bu cinayətin altında kim var, hamısı cəzələnməlidir. Onların bəli başları Qəndildədir, onların başı Moskvadadır, onların başı Yeravanddadır, onların başı Tehrandadır, onların başı Fətullah Güləndədir. Məsul olan hamısı cəzələnməlidir. Xalqımızda iradə nümayiş etdirməlidir. Muzakirələrdən də çəkinməyin. Bu muzakirələrdə Azərbaycan xalqı muzakirənin tərəfində olmalıdır. Osmanlıda "Ərdiyal peyğəmbər ocağı" dedilər. Bu gün Azərbaycanın peyğəmbər ocağına sürtülmüş ləkə təmizlənməlidir. Biz bundan danışmalıyıq. Yoxsa məşbəstir eləməməyimiz, məşbəstir eləməyimiz dövlətimizin gələcəyinə qoyul, qoyulmuş bombaları qorumaq deməkdir. Biz bulara imkan verənməz. Əziz vətənlər, gördüyünüz kimi mən çatışıram ki bu dövlət terroru ilə bağlı, bundan sonra biz bunu dövlət terroru adlandıracağıq, əziz vətənlər. Bu dövl dövlət terroru ilə bağlı fikir bildirənlərin hamısının mövqeyini olduqca kimi çatdırım. Kimindən aslı olmayaraq. Təbii ki, bunların arasında özünü partiya sədri elan edənlər də var, partiya sədri olanlar da var özlərinizə alışdırmaz siyasi xadim elə edənlər də var bəb, həqiqətən, də bəb, və həqiqətən belələr də var məsələn. Ümumiyyətlə ictimai rəyə diqqətən çevirin. Sonra anlaşılmazlıq olmasın ki, niyə məsələn falan kəsə səsini verirsən, mövqeyi verirsən, falan kəsini kim vermirsən? İctimai rəyə